Adı daha çox yaşlı və orta nəslə tanış gələn Musa Manarov fəzaya qalxan ilk Azərbaycan doğumlu şəxs kimi tarixə düşüb. İlk növbədə onun tərcüməyi halından məlumat verək. Onun valideynləri Qafqaz əsilli Laq xalqının nümayəndələri idi. Atası Xiraman Musa oğlu Manarov Böyük Vətən müharibəsinin iştirakçısı idi. Hərbi xidmətini müharibədən sonra da davam etdirən Xiraman Manarov hərbi mühəndis kimi Sovet ordusunda xidmət göstərirdi. Ailə başçısının təyinat yeri tez-tez dəyişdiyi üçün Manarovlar ailəsi tez-tez Sovet İttifaqının müxtəlif şəhərlərində olurdular. Bakıdakı hərbi hissələrdən birində xidmət göstərən zaman Xiraman Manarovun oğul övladı dünyaya gəlir. Bu əlamətdar hadisə 1951-ci il martın 22-sində baş verib. Gələcəkdə məşhur kosmonavt olacaq körpə babasının şərəfinə Musa adlandırılıb. Lakin anadan olduğu Bakıda yaşamaq Musa Manarova qismət olmur. Cəmi bir neçə il sonra ailə Ukraynanın Xarkov şəhərinə, Xiraman Manarovun yeni xidmət yerinə köç edir. 8-ci sinifə qədər Xarkov məktəblərindən birində oxuduqdan sonra Musa Manarov bu dəfə ailəsi ilə Rusiyanın Alatır şəhərinə köç edir. 1968-ci ildə 17 yaşlı Musa Manarov 8 saylı Alatır orta məktəbini qızıl medalla bitirir. O hələ məktəb vaxtlarından uçuşlara, kosmonavtikaya həvəs göstərir. Bu həvəs onu Moskva Aviasiya Universitetinin uçuş aparatlarının radio elektronikası fakültəsinə gətirir. İnstitutu radio mühəndis ixtisası ilə bitirdikdən sonra mühəndis kimi Enerjiya Elmi Araşdırma İnstitutunda mühəndis olaraq çalışan Musa Manarov müxtəlif uçuş aparatlarının sınaqlarında iştirak edir. 1978-ci ildə lazımi tibbi yoxlanış keçdikdən sonra Musa Manarov kosmonavtlar dəstəsinə qəbul olunur. 1979-1982-ci illər ərzində Buran proqramı çərçivəsində hərtərəfli hazırlıq keçir. Müxtəlif ekstremal şəraitlərdə gələcək kosmonavtların dözümlülüyü və reaksiyaları yoxlanılır. Manarov Mir orbital stansiyası və Soyuz kosmik gəmilərində uçuş üçün lazımi ümumkosmik hazırlıq təlimi keçir. Nəhayət uzun müddətli hazırlıqlardan sonra Musa Manarov 1987-ci il dekabrın 21-də Soyuz 4 kosmik aparatında fəzaya qalxır və yalnız bir il sonra 1988-ci il dekabrın 21-də yerə qayıdır. 365 gün 23 saat davam edən kosmik səyahəti zamanı göstərdiyi qəhrəmanlığa və cəsarətə görə Musa Manarov 21 dekabr 1988-ci ildə Sovet İttifaqı qəhrəmanı adını alır. Bundan başqa o, Böyük Ulduz və Lenin ordenləri ilə də təltif olunur. Kosmosda olan ilk Bakılı kimi Manarov həm də Azərbaycan tarixinə də öz adını salır. Amma kosmik səyahət onun üçün sonuncu olmur. Təcrübəli kosmonavt 1990-cı il dekabrın 2-sində bu dəfə Soyuz 11 kosmik aparatında Mir orbital stansiyasına səfər edir. Bu dəfə uçuş 175 gün 2 saat ərzində yekunlaşır. Musa Manarov 1991-ci ilin 26 mayında yerə növbəti eniş edir. O ümumilikdə 14 il davam edən 1978-1992 kosmonavt karyerası boyu 7 dəfə açıq kosmosa çıxaraq burada 34 saat 23 dəqiqə vaxt keçirib. Unutmaq olmaz ki, kosmonavtikada xidmətlərinə görə Musa Manarov xarici dövlətlər tərəfindən də mükafatlandırılıb. 1989-cu ildə Bakılı Manarov Fransanın ən yüksək mükafatı olan Şərəfli Legion ordeni ilə mükafatlandırılır. Bundan başqa o, Əfqanistan, Bolqaristan, ABŞ və s. ölkələrin orden və medalları ilə təltif olunub. Sovetlər İttifaqının dağılmasından az öncə Musa Manarov siyasi fəaliyyətə başlayır.
1990-cı ildə Dağıstanın Dərbənd Milli Ərazi Dairəsindən Rusiya Sovet Respublikasının millət vəkili seçilir. 1992-ci ildə isə SSR-nin dağılması ilə kosmonavtikada başlanan böhrana görə öz ərzəsi ilə polkovnik rütbəsində kosmonavt dəstəsindən ayrılır. 1993-cü ildə Prezident Boris Yeltsin və parlamentin deputatları arasında baş verən səlahiyyət qarşıdurması zamanı deputat vəzifəsi əlindən alınır. Lakin siyasətdən getmir. Paralel olaraq kommersiya fəaliyyəti ilə məşğul olmağa başlayır. 1995-ci ildə ayrılmış İnteqral Şəbəkələr Qapalı Səhmdar Cəmiyyətinin direktoru olur. Şirkət yaxın ərazilərdə radio əlaqənin qurulması ilə məşğul olur. Həmin ilin dekabrında Manarov Sidr Ekoloji Hərəkatından Rusiya Dövlət Duması deputatlığına namizədliyi irəli sürülür. Lakin seçkilərdə qələbə qazana bilmir. Nəhayət 2007-ci ildə Musa Manarov Rusiya Dövlət Dumasına keçirilən 5-ci çağırış seçkilərində Vahid Rusiya Partiyasının Dağıstan Regional Bölgəsinin nümayəndəsi kimi itirdiyi deputat vəzifəsinə yiyələnir. Musa Manarov hazırda Moskva şəhərində yaşayır. Evli və 2 övlad atasıdır. Lakin onlar kosmonavtikadan çox uzaqdılar. Manarovun oğlu mühəndis, qızı isə həkim ixtisaslarına yiyələnib. Bakılı kosmonavt uşaq yaşlarından aktiv idmanı sevib. O tenis və dağ xizəyi ilə aktiv şəkildə məşğul olub. Bundan başqa Musa Manarovun radiotexnikaya böyük marağı var. Hətta Moskvanın Xovanka səmtindəki evində onun qısa və ultra qısa dalğalarla çalışan radiostansiyası da olub. Radiotexnika elektromaqnit dalğaları və radio dalğalarını yaranma, gücləndirmə, dönüşüm, radiasiya və qəbul üsullarını, habelə məlumatların ötürülməsi üçün istifadə edilməsini, elektrik mühəndisliyinin bir hissəsi, o cümlədən radio ötürülməsi və radio qəbul etmə texnikası, siqnal emalı, radio cihazların dizaynı və istehsalını öyrənən bir elm. Radiostansiya isə radio siqnalları verən və qəbul edən müəssisə. Moskvada yaşayan Dağıstan mənşəli Manarov, Bakıda ömrünün yalnız ilk bir neçə ilini keçirməsinə baxmayaraq, çoxsaylı müsahibələrində anadan olduğu Bakı şəhərini böyük sevgi ilə xatırlayır. Maraqlıdır ki, onun həyat yoldaşı da Bakıda, onunla eyni doğum evində anadan olub. Buna görə Musa Manarov, başının onun taleyində yalnız pozitiv rol oynadığını düşünür və fəzaya qalxan ilk başlı olmağından böyük qürur duyur. Bugünkü videomuz bu qədər idi. İlk Azərbaycanlı kosmonavt Musa Manarovun həyatı və fəaliyyəti haqqında bu videoda məlumat aldıq. Gələn videolarda görüşmək üzrə, sağ olun.